Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Bu il Azərbaycandan Gürcüstana 7 milyon dollardan çox pul köçürülüb. Bu ilin ilk 5 ayı ərzində Azərbaycandan Gürcüstana 7 milyon 520,8 milyon dollar miqdarında pul köçürülüb. May ayında Azərbaycandan Gürcüstana daxil olmuş pul köçürmələrinin həcmi 1 milyon 686,5 min dollar olub ki, bu da aprel ayı ilə müqayisədə 12,7% çoxdur. May ayında Gürcüstandan Azərbaycana 1 milyon 226,8 min dollar, yanvar-may aylarında isə 4 milyon 734 tamında 3 milyon dollar daxil olub. Ötən ay Gürcüstana ümumilikdə 130 tamında 4 milyon dollar pul köçürülüb. Ötən ilin may ayı ilə müqayisədə pul köçürmələrində 13% artım qeydə alınıb. Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvü Məmməd İbrahimin səhhətində problem yaranıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin həbsdə olan üzvü Məmməd İbrahimin gözündə ciddi problem yaranıb. Məmməd İbrahimin oğlunun verdiyi məlumata görə bir müddətdir onun gözündə tor əmələ gəlib və hər ötən gün problem ciddiləşir. Problemlə bağlı müəssisə rəhbərliyinə müraciət edib. Məmməd İbrahim kənardan gələn həkim tərəfindən müayinə olunmasını istəyir. Keçək növbəti xəbərimizə. İcra başçısı radarlardan belə gizlənir. Nömrə Nivanındır, özü isə BMW-də gəzir. Ağcabədi rayonunun icra başçısının xidmət avtomobili ilə bağlı maraqlı məqam ortaya çıxıb. Aspolitikaya daxil olan 04AA001 dövlət qeydiyyat nişanlı avtomobilin baş dövlət yol polis idarəsinin radarlarındakı görüntüsü yumşaq desək təəccüb doğurur. Lakin radardakı informasiyada avtomobilin markası BMW yox, VAZ-21214 kimi göstərilir. VAZ-21214 isə hamımızın tanıdığı Niva-dır. Yəni belə çıxır ki, icra başçısının xidmət maşını BMW olduğu halda Bakı Dövlət Yol Polisinin sistemində Niva kimi qeydiyyatdan keçirilib. Yaxud da Niva markalı avtomobilə aid olan dövlət qeydiyyat nişanı BMW-yə vurulub ki, bu da inandırıcı görünmür. Çünki bütün AA001 seriyaları yalnız başçıların xidməti avtomobillərinə aiddir. Ağcabədinin icra başçısının istifadəsinə Niva avtomobilinin verilməsi isə inandırıcı deyil. Avropa Şurası Parlament Assambleyasında Azərbaycanda keçirilmiş prezident seçkiləri müzakirə olunacaq. İyunun 25-29-da Avropa Şurası Parlament Assambleyasının yay sessiyası keçiriləcək. İclasda Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyəti yeni tərkibdə iştirak edəcək. Sessiyanın ilk günündə Azərbaycanda aprelin 11-də keçirilmiş prezident seçkilərini izləmiş müşahidə missiyasının rəhbəri Richard Badia seçkilərə dair hesabatını təqdim edəcək. Həmçinin yay sessiyası zamanı Avropa Şurası Parlament Assambleyası yeni prezident seçkiləri sessiyada Xorvatiya, Slovakiya baş nazirlərinin və Lüksemburqun xarici işlər nazirinin çıxışı da gözlənilir. Bundan əlavə, Avropa Şurası Parlament Assambleyasının Monitoring Komitəsinin iclasında Azərbaycan üzrə həmməruzatçı Cesar Florian Preda'nın yerinə təyinat olacaq. Və son xəbəri diqqətinizə çatdırırıq. Azərbaycanlı deputata hökm oxunub. Gürcüstanın Rustavi şəhər məhkəməsi Marneuli insidentində adı hallanan azərbaycanlı deputat Azər Süleymanovla bağlı qərar qəbul edib. Deputat 4000 lari məbləğində cərimə olunub. Məhkəmə qərarı ilə Marneuli insidentində adı keçən Ramin Allahverdiyev və Marneuli rayon başçısı Teymur Abazovun qohumu da hər biri 4000 lari məbləğində cərimə olunub. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.